Ukrayna Təhlükəsizlik Xidmətinin xüsusi təyinatlıları Kursk vilayətində 102 rus əsgəri əsir götürüblər. Bu barədə Ukrayna Telegram kanalları məlumat yayıb. Məlumata görə dünən keçirilən əməliyyat nəticəsində Ukraynalı xüsusi təyinatlılar hər tərəfdən betonlanmış və yeraltı rabitə və şəxsi heyət üçün yaşayış yeri, yeməkxana, silah anbarı olan möhkəmləndirilmiş müdafiə məntəqəsini ələ keçiriblər. Əsirlərin Rusiya silahlı qüvvələrinin 488-ci motatıcı qvardiyalarının və Əhməd bölüyünün hərbiçiləri olduqları bildirilib.